Hörmətli müştərilərimiz, dəyərli xanımlarımız, sizə növbəti sport modeli təqdim edirəm. Bax, belə bir platyadır, stretch paltardır qızlar, təmiz pambıqdır, dartılan parçadır. Bax, belə dartılan, çox sərin parçadır, qolu tri-çetvirtdir. Qabağı axıra kimi zamoklandır, bax, belə razrezi var, gördüyünüz kimi. Yazılarlandır. Yazılar vışıbqadır, silinən yazılardır, gördüyünüz kimi işləmə iləndir. Belə bir sport modeldir, arxadan görünüşü göstərəm sizə. Uzun, çox gözəl, belə bir modeldir. Bir də təkrar edirəm, dartılan parçadır. Elə bir ki, kili dəst giymişsiniz yubqa ilə. Belə bir modeldir. Razmerlərimiz 44 bədəndən 60 bədənə qədər var. Və eyni bu modelimizin bu ilin trendi, ən gözəl rənglərindən biri sarıda. Bax belə, bu rəngi də var, sarı rəngində də.